Briefingdə 190 manatla, daha doğrusu bloklanmış kartlarla bağlı məsələyə də münasibət bildirilib. Prezidentin köməkçisi Şahmar Mövsümov deyib ki, 190 manat pandemiya dövründə ən ehtiyaclı insanlara yardım etmək üçün nəzərdə tutulur. Böyük sayda insanlar müraciət etdi, seçim prosesi baş verdi və ən ehtiyacı olanların müəyyən olunmasında 600 min nəfərin deməli həmin o ödənişin verilməsi barədə qərar qəbul olundu. Və biz ehtimal edirdik ki, yəqin ki, bu insanlara doğrudan da bu 190 manat o qədər vacibdir ki, bu onu alan kimi yəqin ki, hansısa bir öz ehtiyaclarına yönəldəcəkdir. Həmin o siz dediyiniz bloklanmış kartlardan 1 manat da istifadə olunmayıbdır. Yəni, ən azından, əgər insanın ehtiyacı varsa, yaxşı, bütün pulun hamısının çıxarılması yaxud xərclənməsini qoyaq qırağa da. Ən azından bir 10 manat da oradan götürsəydi, yəni biz ən azından əmin olardıq ki, bu adamın doğrudan da ehtiyacı var. Əgər buna 190 manat verilib və oradan heç 1 manat da götürməyibsə, biz, yəni hökumətin burada söhbət axılından getmir ki, biz mütləq hamıya bu pulu paylamalıyıq. Biz bunu istəyirik ki, ehtiyacı olana gedib çatsın. Yəni, bu pul onlara verilmirsə, deməli, bu pul hansısa digər bir istiqamətdə, daha lazımlı bir istiqamətdə istifadə olunacaq. Həkimlərin əmək haqqına gedəcək, tibbi ləvazimatın alınmasına gedəcək, digər müavinətlərin ödənilməsinə, dövlətin bir çox yerləri var bu pulları xərcləməyə.